polisin daxilində yaradılmış Hacı Məmmədov quldur dəstəsini ləğv elədilər və həmin quldur dəstəsinin funksiyalarını götürdülər Milli Təhlükəsizlik Nazirliyinə. Eldar Mahmudov nazir postuna gəldikdə ilk olaraq Qara Kəmər əməliyyatı keçirdi. Bu sözləri Kanal 13-ün efirində yayımlanan açıq söz verilişində təhlükəsizlik üzrə ekspert, konfliktolog Ərəsun Orucu bildirib. O, bundan əlavə Zəmrə Hacirovanı kimin qaçırdığını Eldar Mahmudov və Akif Coğdarov haqqında bəzi məlumatlar da açıqlayıb. Ətraflı müsahibəni izləyək. Özümün verdiyim suallar ki, bunu hər kəs bilsin. Eldar Mahmudov nazir gələndə birinci neynədi? Birinci əməliyyat nə idi? Qara kəmər əməliyyatı deyildi. Polisin daxilində yaradılmış Hacı Məmmədov quldur dəstəsini ləğv elədilər və həmin quldur dəstəsinin funksiyalarını götürdülər Milli Təhlükəsizlik Nazirliyinə. Sərəncamına. Əl dəyişdi də belə deyək. Əl dəyişdi. Deməli, Eldar Mahmudovu vəzifəyə gətirənlər məhz o niyyətlə gətirmişdilər. Ona görə də Eldar Mahmudovdan bugün heç nə tələb edə bilməzlər. Yeri gəlmişdən, məcburən bir faktı da açıqlayın. Cahangir Hacıyevin arvadı, keçmiş Beynəlxalq Bankın direktoru, rəhbəri, idarə heyətinin sədri. Zamirə Hacıyevanı Hacı Məmmədov uğurlamamışdır. MTN-dəki quldur dəstəsi uğurlamışdır, biləsiniz. Heç bir qara kəmər əməliyyatı keçirilməmişdir. Eldar Mahmudov xüsusi təyinatlarla, başının dəstəsi ilə gəlib girmişdi Hacı Məmmədovun evinə. Onunla yarım saat söhbət edib çıxmışdı və o çıxan kimi də dəstə girib Hacı Məmmədovu götürmüşdü. Sonra bir neçə epizod, bir neçə demək, kadr çəkməklə bax həmin o qondarma qara kəmər əməliyyatını çəkib halqa sırmışdır. Və ondan sonra da Azərbaycandakı bütün adam oğurluqları, insan oğurluqları, bütün o təhdidlər, bütün qətillər, hamısı artıq polisdəki yox, MTN-dəki cinayətkar dəstə tərəfindən, gangster dəstəsi tərəfindən həyata keçirilmişdir. Bəlkə elə buna görə də Eldar Mahmudov tutulmadı, Akif Coğdarov isə azadlığa buraxıldı. Mənə elə gəlir ki, əsas sualın cavabı budur.